Bizim dostumuz Sefer müəllim üçün çəkilir. Deməli, makuşatnikin necə montaj eləmək lazımdır? Birizdə gördüyünüz kimi burada adi bir petlə, sonra gəlir qruz. Bu qruzun adı lastiçka deyirlər, ruslar. Sonra gəlir yenə də petlə. Burada adi businkalar qoyurlar, bu düyünü dağıtmamaq üçün qoyulur. Sonra gəlir burada bir dənə də petlə və pavodoklar qırmaqlarla. Deməli, bunu biz necə montaj edirik, makuşatika, onu mən sizə göstərəcəm. Səfər mənə diqqətlə baxın ki, balıqda məndən soruşmayasın. Sərfət eləm, nə vaxt istəsən soruşa bilərsən, amma bunu sən xahiş eləmişsin, onun üçün də sənin üçün göstərim. Belə iki qatlayandan sonra makuşatnikin içində gördüyünüz kimi belə bir deşik var. Bu deşikdən keçirdirsən bunu. Və burada bir dənə də belə petlə əmələ gəlir. Ondan sonra bu qırmaqları keçirdirsən buradan. Keçirdirsən düyünü də. Geçirdikdən sonra arxa hissədən dartırsan. Dartırsan və olur belə. Belə bir montaj və bu belə olur. Qırmaqları da keçirdirsən belə yüngülvari. Çox bərk içəri basmamaq şərti ilə ki, atış zamanı bir-birinə dolaşmasın. Bunlar taxmamaq da olar, amma taxmayanda atanda olur ki, dolaşır bir-birinə, ona görə taxsan yaxşıdır. Bax, belə.